Salam, tarix müəllimi İsmailova Ülviyə. Əziz şagirdlər, şəkildə gördüyünüz memarlıq abidəsinin harada yerləşməsi haqqında yəqin ki, hər birinizin məlumatı var. Bəli, doğru bildiniz. Bugünkü mövzumuz Azərbaycanda ilk müstəqil xanlıq olan Şəki xanlığının tarixi ilə bağlıdır. Hələ əvvəlki dərslərimizdən Nadir Şahın hakimiyyətə gəlməsindən və onun yeritdiyi siyasətlə tanış olmuşsunuz. Nadir Şahın vaxtında yerli hakimlər mərkəzi hakimiyyətə tabi olmaq istəmirdilər. Lakin Nadir Şahın sərt siyasəti mərkəzdən ayrılma meyillərini boğur, onları vahid hakimiyyət altında saxlayırdı. Nadir Şahın ölümündən sonra yerli hakimlərin əl qolu açıldı. Azərbaycan torpaqlarında çoxlu sayda xanlıq meydana gəldi. Belə xanlıqlardan biri hələ Nadir Şahın sağlığında yaranmış Şəki xanlığıdır. İlk müstəqil xanlıq olan Şəki xanlığının yaranması dövlətçinin yenələrimizin dirçəlməsi demək idi. Bəs gəlin görək, Şəki xanlığı Azərbaycanın dövlətçinin yenələrini qoruyub saxlaya bildi mi? 18-ci əsrin 40-cı illərində siyasi-iqtisadi vəziyyət pisləşmişdi. Fasiləsiz müharibələr nəticəsində təsərrüfat dağılmış, ölkənin iqtisadi vəziyyəti pisləşmişdi. Yerli hakimlər öz başınalıq edir, vergiləri qanunsuz olaraq artırırdılar. Bu isə əhalinin narazılığına səbəb olurdu. Xanlığın siyasi müstəqilliyini möhkəmləndirən Hacı Çələbi xan Azərbaycan torpaqlarını vahid dövlətin tərkibində birləşdirməyə çalışırdı. Bu məqsədlə ilk olaraq Təbrizə hücum etdi. Bu təsadüfi deyildi, çünki Təbriz tarixən Azərbaycanın siyasi mərkəzi olmuşdu. Təbrizə sahib olmaq Azərbaycanda vahid hakimiyyət üçün əsas amillərdən biri idi. Lakin bu yürüş uğursuz oldu. Bundan sonra Hacı Çələbi xan Şamaxı xanı ilə birləşib 1748-ci ildə Qarabağa yürüş etdi. Müttəfiqlər Qarabağ xanlığının ilk siyasi mərkəzi olan Bayat qalasını mühasirəyə aldılar. Tarixdə Bayat savaşı adlanan bu hadisə də Şəki xanlığı üçün uğursuz oldu. Belə ki, Bayat qalasını mühasirəyə alan müttəfiqlər qələbə qazana bilmədilər. Məqsədinə nail olmayıb geri qayıdan Hacı Çələbi xan məyusluqla demişdi. Pənahəli xan bu vaxtacan bir sikkəsiz gümüş idi, biz gəldik ona sikkə vurduq və qayıtdıq. Azərbaycanda vahid dövlətin olmaması qonşu dövlətlərin işğalçılıq siyasətini həyata keçirtməsinə şərait yaradırdı. Gürcü çarı 2-ci İrakli Azərbaycanın qərb torpaqlarını işğal etmək istəyirdi. Bu məqsədlə tez-tez işğalçı yürüşlər edirdi. Lakin onun bu siyasətini həyata keçirməsində Şəki xanlığı əsas maniye idi. 1751-ci ildə Teymuraz və 2-ci İrakli Hacı Çələbini məğlub etmək və Şimal-Qərbi Azərbaycan torpaqlarına işğal etmək üçün cara yürüş etdilər. Onların qoşununun çox olmasına baxmayaraq, ağır məğlubiyyətə uğradılar. Şəki xanlığı ilə tək başına mübarizə apara bilməyəcəyini başa düşən 2-ci İrakli hiləgər bir addıma əl attı. Parçala hökm sür düşüncəsi ilə digər Azərbaycan xanlıqlarının Şəki xanına qarşı ittifaqını yaratmağa çalışdı. Bu məqsədlə o ilk dəfə olaraq Qarabağ xanı Pənahəli xanla ittifaq bağladı. Pənahəli xandan sonra bu ittifaqa Gəncə, Qaradağ, İrəvan və Naxçıvan xanlıqları da qoşuldu. 1752-ci ildə Azərbaycan xanları Gəncə yaxınlığında Qızılqaya adlanan yerdə müşavirə üçün toplaşdılar. Belə bir şəraitdə 2-ci İrakli Azərbaycan xanlarının üzərinə yürüşə keçərək onları əsir götürdü. Bu xəbəri eşidən Hacı Çələbi xan Azərbaycan xanlarını azad etmək üçün Gürcü çarının qoşununa hücum etdi. Bu döyüşdə xanın özünün başçılıq etdiyi süvari qoşunu düşməni ağır məğlubiyyətə uğratdı. Xanları azad etdi. Bu qələbədən sonra Hacı Çələbi xan Qazax və Borçalı mahallarını ələ keçirə bildi. Tariximizə Qızılqaya xəyanəti kimi düşmüş bu hadisə bir daha göstərdi ki, Azərbaycan xanları ümumi düşmənə qarşı birləşməli və mübarizə aparmalıdırlar. Azərbaycan torpaqlarını birləşdirmək siyasətini davam etdirən Hacı Çələbi xan 1755-ci ildə Şirvana yürüş etdi. Lakin Quba xanı Hüseyin Əli xanın Şamaxı xanına kömək etməsi nəticəsində Hacı Çələbi xanın bu yürüşü uğursuz oldu. Ölkənin birləşdirilməsi cəhətlərinə mani olan səbəblər bunlar idi. Azərbaycan xanlıqları arasında çəkişmələr, ara müharibələri, xarici dövlətlərin müdaxiləsi və iqtisadi zəiflik. Hacı Çələbi xanın dövründə Şəki xanlığı Azərbaycanda ən güclü siyasi qurum idi. Onun yeritdiyi siyasət nəticəsində Azərbaycan torpaqlarının şimal-qərb hissəsini tutmağa çalışan Gürcü feodallarının siyasəti nəticəsiz qaldı. Hacı Çələbi xan Osmanlı dövləti ilə diplomatik əlaqələr saxlamış ilk Azərbaycan xanlarındandır. Çələbi xan quruculuq işləri apararaq Şəkidə məscid, mədrəsə və digər ictimai binalar tikdirdi.
vergi sistemini nizama saldı. Rus tarixçi Butkov hakimiyyətini xalq içərisindən çıxmış şəxs kimi qiymətləndirir və onun hakimiyyətə xalqın kömək ilə gəldiyini qeyd edirdi. Hacıçələbi xanın ölümündən sonra hakimiyyətə onun oğlu Ağakişi bəy gəldi. Lakin o tezliklə sui-qəsd nəticəsində öldürüldü. Ağakişi bəyin ölümündən sonra xanlıqda hakimiyyət uğrunda mübarizələr dövrü başlandı. Əvvəlcə hakimiyyətə Hacıçələbi xanın nəvəsi Hüseyn xan gəldi. Onun hakimiyyətə gəlməsinə yerli əhali və Quba xanı Fətəli xan kömək etmişdi. Ona görə də bir müddət Hüseyn xan Fətəli xanla müttəfiqlik siyasəti yürütdü. 1767-ci ildə Hüseyn xan Quba xanı Fətəli xanla birlikdə Şamaxı xanlığın ərazisini öz aralarında bölüşdürdülər. Lakin bir il sonra Fətəli xan Şəki xanı Hüseyn xanı məğlub edərək onun hakimiyyəti altında olan digər Şamaxı torpaqlarını da Quba xanlığına birləşdirdi. Hüseyn xanın dövrü hakimiyyət uğrunda çəkişmələrlə səciyyəvi idi. Hüseyn xandan sonra hakimiyyətə onun oğlu Məhəmməd Həsən xan gəldi. Məhəmməd Həsən xanın zamanında xüsusi qanunnamə qəbul edilmişdi. Bu qanunnamədə vergilər, feodal münasibətləri, sosial təbəqələrin hüquq və vəzifələri nizama salınmışdı. 18-ci əsrin sonlarında Şəki xanlığında hakimiyyətə Səlim xan gəldi. Səlim xanın dövründə daxili çəkişmələr və digər xanlıqlarla mübarizə xanlığı xeyli zəiflətdi. Diqqətinizə görə təşəkkür edirəm.